Sökülən bu bina paytaxtın Xətai rayonu ərazisində yerləşən kondisioner zavodunun yataqxanasıdır. Uzun illərdir bu yataqxanada zavodda işləyən şəxslərin ailələri yaşayıblar. Yataqxananın sökülməsinə səbəb isə binanın qəzalı vəziyyətdə olmasıdır. 2017-ci ildən başlayaraq vətəndaşlar dəfələrlə bizə müraciət eləmişlər rayon icra hakimiyyətinə, müxtəlif təşkilatlara ki, yaşamaq mümkün deyil, bina qəzalıdır. Fövqəladə Hallar Nazirliyi yerində baxış keçirdəndən sonra binanın qəzalı olması barədə rəy verdi. Deməli, həmin rəyin də əsasında Nazirlər Kabinetinin qərarı ilə hər bir ailəyə kvadraturası, deyək ki, 30 kvadrata qədər olan ailəyə hər birisinə 30 min və plus 500 manatda köçülmə haqqı verdi, təklif olundu. Xətai rayon icra hakimiyyətinin şöbə müdürü Pənah İmanovun sözlərinə görə, yataqxanada yaşayan bəzi ailələr kompensasiya məbləğinin az olmasından narazı olduqları üçün icra hakimiyyəti onlara başqa variant təklif edib. Sonra da belə bir qərara alındı ki, əgər burada bina sökülürsə, elə onun yerində normal şəkildə bir kvadratçı təşkilatla danışaq və normal bir bina tikilsin və şərt burada necə olacaq? 30 kvadrat metrə qədər. Yəni, hər kəs o köçürülən o 30 mini həmin şirkətin, kvadratçı şirkətin hesabına köçürdür və nəticədə ona 54,5 kvadrat metr tam təmirli mənzil verilir və bu müddət ərzində isə onlara deməli kirayənişin qalmaqdan ötəyə yenə də vəsait ödənilir. Ailələrlə söhbət zamanı aydın oldu ki, bu variantda onları qane etmir. Vətəndaşlar iddia edir ki, evlərin kvadraturası düz hesablanmayıb. 35 il bu binada yaşayıram. Kvadratım mənim böyük olduğu halda burada 12 kvadrat mənzildə yaşayanlara da 54,5 verirlər kvadratı. Mənim 45 kvadratım olduğu halda mənə də eyni şey təklif olunub. Valideynlərimiz kondisioner zavodunda illərdir işləyiblər. 38 ildə artıq bu binada yaşayırlar. Mənim evim 2 dənə otaqlı evdir. 40 kvadratını düz ölçməyiblər, 30 yazıblar. Amma mənim özümün ölçdüyüm kvadratla 47-dir. Xətai rayon icra hakimiyyətinin şöbə müdürü Pənah İmanov məsələyə aydınlıq gətirdi. O 146 ailədən də bu günləri artıq 120-si ilə demək olar ki, məsələ tam şəkildə razılaşdırılıbdır, həll olunubdur. Onlar köçüblər. Bu birisi ailələr isə, deməli, həmin o dövrdən sonra əsasən də əksəriyyəti 2020-ci ildə iki otağı birləşdirib bir 24 kvadrat eləyəni var. Digər əlavə sahələri, belələri də vardı. Əlavə sahələri, hansı ki, ümumi istifadədə olan sahələri də öz mənzilinə deyək ki, əlavə eləyib, bu kvadraturasının hesablamasını istəyənlər var. Rayon icra hakimiyyətinin rəsmisi bildirdi ki, hesablanan kvadratura evin sənədinə uyğun müəyyənləşdirilir. Əgər bu vətəndaşları qane etmirsə, məsələ ilə bağlı məhkəməyə müraciət edə bilərlər.